Sumqayıt şəhərində yerləşən sağlamlıq imkanları məhdud uşaqlar üçün xüsusi məktəbin 7A sinifinə Şəhid İzzət Həmidovun adı verilib. Sinifin açılış mərasimində şəhidin doğmaları və yaxınları ilə yanaşıb, qazilər, məktəb kollektivi iştirak edib. Şəhidimizin doğum günü ilə bağlı məktəbin aksiyalında tədbir təşkil olunub. Öncə şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Tədbirdə çıxış edən məktəbin direktoru Arzu Alızadə bu cür tədbirlər keçirilməsinin əhəmiyyətindən danışıb. Qeyd edilib ki, şəhidlərimiz hər zaman qəlbimizdə yaşayacaq. Onların xatirələri daim yad ediləcək. Məktəbin müəllim və şagirdlərinin birgə hazırladıqları video çarxa baxılıb. Şagirdlər tərəfindən vətənpərvərlik ruhunda şeirlər söylənilib, mahnılar oxunub. Şəhid İzzət Həmidovun döyüş yolundan danışılıb. Bildirək ki, İzzət Həmidov 28 fevral 2000-ci ildə doğulub. 2020-ci il oktyabrın 9-unda Füzulinin Alxanlı kəndi istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Bugün Azərbaycan xalqı şanlı Azərbaycan ordusu, Ali Baş Komandanımız Prezident İlham Əliyevin səriştəli rəhbərliyi, uzaqgörən siyasəti ilə Qarabağda yeni bir tarix yazır. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Bu qələbə tarixdə əbədi qalacaq. Azərbaycan Silahlı Qüvvələri 44 gün ərzində düşmən ordusunu məhv edərək öz ərazi bütövlüyünü bərpa edib. Bugün Azərbaycan xalqı müzəffər xalq kimi yaşayır. Bugün Azərbaycan dövləti qalib dövlət kimi yaşayır. Biz bundan sonra da müzəffər xalq və qalib dövlət kimi əbədi yaşayacağıq. Tədbirdə çıxış edən şəhid analar və qazilər tədbirin təşkilatçılarına öz minnətdarlıqlarını bildiriblər. Çıxışlardan sonra 7A sinif adından Şəhid İzzət Həmidovun anasına hədiyyə təqdim olunub. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.